Salam, hər vaxtınız xeyir. Mən Sahibə Nəzərova sizə iyul ayının 1-nə olan hava haqqında məlumatı təqdim edirəm. Bakıda və Abşeron yarımadasında əsasən yağmursuz hava keçəcək. Mülayim şimal qərb küləyi ara bir güclənəcək. Temperatur Bakıda gecə 21-23, gündüz 32-34 dərəcə isti olacaq. Abşeron çimərliklərində dəniz suyunun hərarəti isə 22-24 dərəcə olacaq. İndi isə bölgələrimizdə müşahidə olunacaq hava haqqında məlumatla tanış olun. Naxçıvan Muxtar Respublikasında əsasən yağmursuz hava olacaq. Mülayim qərb küləyi əsəcək. Hava gecə 19-24, gündüz 35-40 dərəcə isti olacaq. Qarabağ bölgəsində əsasən yağmursuz hava müşahidə olunacaq. Gecə və səhər bəzi yerlərdə duman olacaq. Mülayim qərb küləyi əsəcək. Hava gecə 11-16, gündüz 18-23 dərəcə isti olacaq. Qərb bölgəsində əsasən yağmursuz, lakin axşam bəzi yerlərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı ehtimalı var. Mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 17-22, gündüz 30-35 dərəcə isti olacaq. Mərkəzi Aran rayonlarında da əsasən yağmursuz hava olacaq. Mülayim qərb küləyi əsəcək. Hava gecə 20-24, gündüz 33-38 dərəcə isti olacaq. Cənub bölgəmizdə əsasən yağmursuz hava gözlənilir, dağlarda isə duman olacaq. Şimal şərq küləyi əsəcək, havanın temperaturu gecə 20-23, gündüz 30-35 dərəcə isti olacaq. Şimal bölgəsində bəzi yerlərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı gözlənilir. Mülayim qərb küləyi əsəcək, hava gecə 17-22, gündüz 28-33 dərəcə isti olacaq. Belə, siz hava haqqında məlumatla tanış oldunuz. İstənilən havaya baxmayaraq, əhvalınız yaxşı olsun.